Baharın gözellikleri podiumun güzel hanımları için təqdim olunacak. Belə bir güzel üçlü dərslər daxil oldu kolleksiyamıza ve daxil olmaqla her dərhal bütün hanımlar tarafından sevildi. Ve yeniden geldi, bu dəfə rənglərlə gəlib. Hatırlayırsınız da ilk gələn rəngi birinci təqdim etdiyim rəngiydi ve bu ikinci, üçüncü rənglər isə yeni daxil oldu kolleksiyamıza. 42-50-52 ölçü aralığındadır bu dərslər. Gəlin daha yaxından detaylı şəkildə təqdim edim. Deməli, bambuk, belə bir gözəl pambıq tərkibli bambuk pencəyidir. İçində belə bir krep şifon dekorlu maykadır. Eyni dekor, gözəllik bəzir kürək hissəsini dəstimizin. Şalvarın belinin kənarları və arxa hissəsi tam rezin. Özü enli formada belə bir mokroşok deyilən belə bir məxmər effektində çox gözəl bir dəsti parça məxmər kimidir. Rəng gördüyünüz kimi tünd göy, belə bir zeytun yaşlı yeni daxil oldu. Yaz yay ayları üçün gözəl seçimdir. Gündəlik həyat tərzinə uyğun istənilən bir yerə rahatçılıqla podiumu xanım xatın xanımları seçim edib zövqlə giyinə bilər. Burada rənglərin fərqini görmək üçün yan yana yaxınlaşdırdım. Gördüyünüz kimi iki növ göy tonlardan istifadə olunub. Koftalarda da yenə də dekorlarda da dəyişiklik var. İdeal uzunluqdur, cib üstü kapatacaq uzunluqdadır. Dəstimiz yeni daxil olub, ölçü bitmədən bizə tələsin. Qiyməti üçlü şəkildə 185 manatdır.